Azərbaycanın Türkiyədəki səfirliyinə ölkənin böyük şəhərlərində baş verən toquşmalar zamanı zərər çəkən Azərbaycan vətəndaşları barədə məlumat daxil olmayıb. Türkiyənin İstanbul, sonra Ankara, İzmir və digər böyük şəhərlərində polislə nümayişçilər arasında toquşmaların başlanğıcından etibarən Azərbaycanın Ankarada yerləşən səfirliyi və İstanbuldakı baş konsulluğu vətəndaşlarımızla əlaqə saxlayıb və bu vaxta qədər zərər çəkən Azərbaycan vətəndaşları barədə nə rəsmi, nə də qeyri-rəsmi məlumat yoxdur. Bu barədə səfirlikdən trend də məlumat verilib. Ümumiyyətlə, Taksim gəzinti parkındakı hadisələrə etiraz olaraq aksiyalar başlayandan bəri 67 rayonda 235 aksiya keçirilib. Bu aksiyalarda 1730 insan həbs olunub. Türkiyə hökumətinin açıqlamasına görə aksiyalar nəticəsində dövlətə 20 milyon lira, təxminən 10 milyon manat ziyan dəyib. Hadisələrə etiraz olaraq İzmirdə keçirilən aksiyalar iyunun 2-sindən 3-ünə ötən gecə də davam edib. Anadolu Agentliyinin məlumatına görə Türkiyə Daxili İşlər Nazirliyi vətəndaşları bəzi radikal qrupların təxribatına uymamağa və daha təmkinli davranmağa dəvət edib. Hadisələr zamanı təhlükəsizlik qüvvələrinin 115 əməkdaşı yaralanıb, xəsarət alan 58 vətəndaşa xəstəxanalarda tibbi yardım göstərilib. Qeyd edək ki, Türkiyənin müxtəlif şəhərlərində baş verən etiraz aksiyaları ilə əlaqədar olaraq 1730 nəfər saxlanılıb. Hukuk çerçevesinde Başnazir Rəcəb Tayyib Ərdoğan ixtişaşlarla bağlı yenidən açıqlama verib. O bəyan edib ki, Türkiyədə sabitliyin pozulmasında maraqlı qüvvələr var və Türkiyədə Türk baharı olmayacaq. Ərdoğanın sözlərinə görə Taksimdəki hadisələrin arxasında həmçinin Cumhuriyyət Xalq Partiyası da dayanır. Demokratik yolla hakimiyyətə gələ bilməyən müxalifət qüvvələri ölkədə sabitliyi pozmaq yolu ilə hakimiyyətə gəlmək istəyirlər. Daha əvvəl Ərdoğan demişdi ki, İstanbulda baş verənlər ideoloji xarakter daşıyır və müxalifət İstanbulda öz təsirini gücləndirir. Demək niyyətindədir. Qeyd edək ki, iyunun 3-də İstanbul Shopping Festival başlayıb. Təxminən 2 ay öncədən Türkiyənin Mədəniyyət və Turizm Nazirliyi, eləcə də biznes strukturları alış-veriş festivalının digər dövlətlərdə təbliği ilə məşğul olublar. Ötən ilki festivala ən çox Rusiya, İran və Azərbaycandan maraq göstərildiyindən bu ildə həmin dövlətlərdə xüsusi reklam kampaniyası aparılıb. Lakin Türkiyədə baş verən hadisələrlə bağlı turistlər və shopping həvəskarları ehtiyatlanmağa başlayıblar. Bəzi məlumatlara görə Amerika Birləşmiş Ştatları, Kanada və Avropadan gələn turistlərin təxminən yarısı vaxtından əvvəl İstanbulu tərk edib. Həmin ölkələrdən edilmiş otel bronlarının təxminən 70% ləğv olunub. Leyla Abdullayeva, Yurt Xəbər.